Bugündən minimum əmək haqqı 180 manat müəyyən olunub. Prezident İlham Əliyevin əmək haqqı 38,4% artırılması barədə sərəncamı qüvvəyə minir. Sənədlə əmək pensiyasının minimum məbləği də 38,5% artırılaraq 160 manata çatdırılır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, minimum əmək haqqının artımı birbaşa olaraq 600 min insanı əhatə edir. Onlardan dövlət sektorunda işləyən 450 min nəfərin əmək haqqında 30%, özəl sektorda işləyən 150 min nəfərin əmək haqqında isə 25% artım olunur. Bunun üçün dövlət büdcəsindən illik 400 milyon manat vəsait ayrılacaq.